Choose the correct variant. Doğru variantı seçin. We Emma since she to work in New York years ago. Biz variantlara diqqət etsək, düzgün zaman uzlaşmasına əsasən variantı təqdim etməliyik. Və biz burada since bağlayıcısını, daha sonra isə a year ago zaman zərfini görmüş oluruq. Və qeyd edək ki, since demək bağlayıcısında zaman uzlaşmasına əsasən since-dən sonra keçmiş sadə zaman, digər boşluğumuzda isə biz indiki bitmiş və yaxud da ki, indiki bitmiş davam edici zaman seçə bilərik. Və qeyd etdiyimiz variantlara əsasən özündən sonra keçmiş sadə zamanın olduğu variant D və Y variantında görünür. Sadəcə birinci tərəfdə indiki bitmiş zaman olmalıdır deyə biz Y variantını doğru götürmüş olacağıq. Have not seen və went. We have not seen Emma since she went to work in New York a year ago. O bir il əvvəl New Yorkda işləməyə gedəndən bəri biz Emma'nı görmürük. Qeyd etdiyimiz zaman uzlaşmasına əsasən doğru cavabımız Y variantıdır. Choose the correct variant. Doğru variantı seçin. The doctor with her assistant checks the patients every morning. Biz burada mübtəda xəbər uzlaşmasına diqqət etməliyik və sözünlü ifadə varsa, təbii ki, sözünlü ifadədən əvvəlki olan isim bizim mübtədamızdır. Və mübtəda the doctor tək olduğu üçün xəbərimiz təkdə olmalıdır. Checks müayinə etmək, yoxlamaq feilimiz də təkdə verilmişdir. Demək ki, birinci cümləmiz doğrudur. İkinci cümləmizdə one of the students submit his assignment late. One of-un xəbəri tək olmalıdır, ancaq submit feilimiz cəmdədir. Yəni S qəbul etməlidir ki, tək olsun. Ona görə ikinci cümləmiz yanlışdır. Və üçüncü cümlədə the mayor have visited the new construction site. Mayor sözü təkdə olduğuna görə, yəni ki, burada mayor mənasında istifadə olunur. Tək olduğu üçün biz has visited ifadəsini istifadə etməliydik ki, buna əsasən cümlə yanlışdır. Və dördüncü cümləmizdə the children who were playing outside got wet in the rain. Bizim mübtədamız children'dır, çünki həm yağışda islanan, həm də çöldə oynayan uşaqlardır. Və cəm olduğu üçün biz xəbərləri cəmdə təqdim etməliyik. Who-dan sonra gələn xəbərimiz were playing cəmdə verilmişdir, doğrudur. Got isə keçmiş sadə zamandadır və keçmiş sadə zamanda olduğu müddətcə feilimiz tək və ya cəm mübtəda fərqi olmadan uzlaşmış olur. Qeyd etdiyimiz uzlaşmalara əsasən dördüncü cümlə doğrudur. 1-4 ümumi cavabımız C variantıdır. Choose the correct variant. Doğru variantı seçin. She invited all her friends, but all them could come to the party. Hər iki tərəfdə of ilə istifadə olunur və özündən sonra cəm ismin işləndiyi variantı seçməliyik. A variantında each of ifadəsi doğru götürülsə də ikinci tərəfdə every of ifadəsi yanlışdır. B variantında all of ifadəsi doğru olsa da nobody törəmə vəzifələrindən sonra biz of yaza bilmədiyimiz üçün yanlışdır. C variantında both of ifadəsi doğru olsa da every of ifadəsi yanlış olduğu üçün səhv götürülür. Və D variantında all of ifadəsi doğru olsa da no of ifadəsi düzgün deyildir. Düzgün cavabımız Y variantı götürülür. Both və neither. She invited both of her friends. O dostlarının hər ikisini dəvət etdi. But neither of them could come to the party. Lakin onlardan heç biri qonaqlığa gələ bilmədi. Həm tərcümə baxımından, həmçinin qrammatik cəhətdən düzgün cavabımız Y variantı götürülür. Choose the correct variant. Düzgün variantı seçin. Variantlara diqqət etsək, so və saçın qaydasına əsasən düzgün variantı təqdim etməliyik. Və A variantında so a few information. Həm biz so-dan sonra few, many, much, little istifadə edə bilərik. Yəni a few ifadəsi yanlışdır. Həmçinin few ilə information sayıla bilməyən isim istifadə edə bilmərik. B variantında such a useful information. Saçın qaydasına əsasən özündən sonra sifət və isim düsturu doğru olsa da informasiya sayılmayan isim olduğu üçün biz onun qarşısında artiklı verə bilmərik. Və C variantında such a useful piece of information. Burada söhbət a piece of information, yəni hazır ifadəmizdən gedir ki, saçdan sonra sifət, isim düsturu doğru olduğu üçün və piece sözü təkdədir. Artiklı piece sözü üçün yazılıb burada. Və faydalı bir hissə məsləhət mənasını verdiyi üçün, daha doğrusu məlumat mənasını verdiyi üçün C variantını biz doğru götürmüş oluruq. D variantında səhvliyimiz so-dan sonra sifət isim düsturu yanlış olduğu üçün səhvdir və Y variantında a lot-dan sonra ümumiyyətlə isim istifadə oluna bilməz. Such a lot of ifadəsi olsaydı doğru götürülmüş olardı.
Qeyd etdiyimiz qrammatik qaydaya əsasən doğru cavabımız C variantıdır. Choose the correct variant. Doğru variantı seçin. Her speech was 10 hours. She spoke so during the presentation that everyone easily understood her. Biz variantlara diqqət etsək, düzgün sifət və ya zərfin olduğunu təyin etməliyik. Və birinci boşluğumuzda nöqtələrdən sonra dən deyə göstəricimiz var. Dan dən mənasında müqayisə dərəcəsinin göstəricisidir. Və bizim müqayisə dərəcəmizdə good kökdən dəyişməklə better versiyasında istifadə olunmalıdır. A variantında good adi dərəcədir, C variantında good adi dərəcədir və Y variantında the best üstünlük dərəcəsi olduğu üçün düzgün deyil. Better versiyası birinci hissədə B və D variantında doğru verilmişdir. Və ikinci boşluğa baxsaq, biz so'dan sonra adi dərəcə yazmalıyıq. B variantında clearer müqayisə dərəcəsi deyə doğru deyil və həmçinin spoke feili xəbər olduğu üçün bizə zərf lazımdır ki, nöqtələrdəki boşluğa adi dərəcədə olan zərf yazmalıyıq. Və zərflər bildiyimiz kimi sifətə elvay əlavə olunmaqla təyin olunduğu üçün düzgün cavabımız D variantı götürülmüş olur. Choose the correct variant. Doğru variantı seçin və biz düzgün artikel təyin etməliyik. Invention of telephone dedikdə telefonun ixtirası. Hər iki tərəfdə biz deyə artikel istifadə etməliyik. Çünki biz təbii ki, yəlik haldan, yəni cansız isimlərin yəlik halından danışırıq. Və üçüncü boşluğumuzda isə Kanada ölkə adı olduğu üçün biz təbii ki, ölkə və şəhər adları ilə istisna şərtlər xaric olmaqla artikel istifadə etmirik. Və ona görə üçüncü boşluqda biz heç bir artikel istifadə etməyəcəyik. Bir və ikinci boşluqda isə müəyyənlik artikeldən istifadə etmiş oluruq ki, bu da düzgün versiyada A variantında verilmişdir. Choose the correct variant. Düzgün variantı seçin. They advised her a break before starting her new job. Biz burada mürəkkəb tamamlığın qaydasına əsasən feilimizi düzgün təyin etməliyik ki, xəbərdən asılı olaraqdan advise feili üçüncü qrup feillərə aiddir və biz üçüncü qruplarda to'lu məstərdən istifadə etməliyik. Ona görə düzgün cavabımız A variantı to take olacaqdır. Choose the correct variant. Doğru variantı seçin. If you a lot of coffee, you sleep. Burada if bağlayıcısının uzlaşmasına əsasən düzgün zaman təyin etməliyik və ifin uzlaşmasında əgər indiki sadə zaman yazırıqsa, İkinci boşluğumuzda indiki və gələcək zamandan istifadə etməliyik. Keçmiş sadə zaman olarsa, keçmişə nəzərən gələcək sadə zaman istifadə olunmalıdır. A variantında drinks mübtəda xəbər uzlaşmasında yanlışdır, yəni you ilə S qəbul etməyəcək xəbərimiz və ikinci tərəfdə will be able to olmalıydı ki, be əksi yazılmışdır. B variantında drank keçmiş sadə zamanda, are able to indiki sadə zamandır ki, zaman uzlaşması pozulmuşdur. C variantında drink və won't be able to. Drink indiki sadə zaman və won't be, yəni will not be able to deməkdir. Həm modal feilimiz düzgün yazılmışdır, həmçinin zaman uzlaşması doğrudur. Əgər sən çoxlu kofe içsən, sən yata bilməyəcəksən tərcüməsini vermiş olur. Və D variantında drunk feilin üçüncü formasıdır ki, bu bitmiş zamanlarda istifadə olunarkən yazılır, yəni düzgün deyil variantda. Və Y variantında drink indiki sadə zaman doğrudur. Won't able to ifadəsində isə modal feilimiz yanlış yazılmışdır. To be able to olduğu üçün ifadə gələcək zaman formasında will not be able to olmalıydı ki, doğru verilsin ki, biz də bu düzgün cavabı C variantında götürmüş oluruq. Choose the correct variant. Düzgün variantı seçin. My aunt has to solve the problem by herself. Burada biz ayrıcı sual, yəni tag question qaydasına əsasən variantı təqdim etməliyik. Çünki cümləmizin sonunda sual işarəsi vardır və tag question qaydasını təyin edərkən təbii ki, nəzərə almalıyıq ki, birinci tərəfdən köməkçi feil və mübtədaya əsasən yazılsın. My aunt təbii ki, qadın cinsi olduğu üçün biz she-dən istifadə etməliyik. Söhbət mənim xalam və ya bibimdən getmiş olur. Və has to modal feilinin köməkçi feili do və ya does vasitəsilə verilməlidir ki, she olduğu üçün bizim mübtədamız does not she şəklində B variantını götürmüş oluruq. Və qaydamıza əsasən vergülə qədərki cümlə təsdiq olduğu üçün vergüldən sonra biz inkarda seçməliyik variantımızı. A variantında köməkçi feil səhv verilmişdir. C variantında inkarlığa əsasən yanlışdır. D variantında həm köməkçi feil, həm təsdiq olduğu üçün və Y variantında isə bizim şəxsimizin cinsi doğru verilmədiyi üçün səhvdir. Düzgün cavab B variantı götürülür.
Choose the correct negative sentence. Düzgün inkar cümlesini seçin. A variantında there is neither student or teacher at school right now. Bizim burada iki səhvimiz var. Səhvimizin biri bağlayıcının tərəfinin yanlış verilməsidir. Neither nor olmalıydı. İkincisi isə sayılan tək isimlərdə article qeyd etməliyik. B variantında there is not students or teacher at school right now. Bizim burada not or birləşməmiz doğru olsa da students cəm olduğu üçün xəbər cəm verilməlidir və ikinci səhvimiz isə teacher'ın qarşısında article olmamasıdır ki, səhv götürürük. C variantında there is either student nor teacher at school right now və biz diqqət etsək, either nor deyə bağlayıcı yoxdur, səhvdir. Həmçinin article'lar əksidir. D variantında there is no student or teacher at school right now. Bizim düzgün cavabımız D variantındadır. Çünki no or birləşməsi bizə düzgün, neither norun sinonimi olaraq inkarlıq vermiş olur. Student tək olduğu üçün xəbərin is olması doğru götürülür və no-da isimlərin qarşısında kəmiyyət və ya article istifadə etmədiyimiz üçün student və teacher sözünün articlesız yazılması doğru götürülmüş olur. Y variantında there is not some student or teacher at school right now. Biz notdan sonra some istifadə etmirik, onun əvəzində n istifadə etməliydik inkar cümlədə və buna əsasən Y variantı yanlışdır. Qeyd etdiyimiz qaydalara əsasən doğru cavab D variantıdır. Choose the correct variant. Düzgün variantı seçin. We talk loudly in the library. It's against the rules. İkinci tərəfdəki cümlənin tərcüməsinə əsasən inkar yoxsa təsdiqdə uyğun olan modal feil təyin etməliyik. Qaydalara ziddir dediyimiz üçün kitabxanada yüksək səs tonu ilə danışmamalıyıq deməliyik və cümləmiz inkarda olmalıdır. Bunun üçün A variantı artıq təsdiqdir deyə yanlışdır. B variantında have to modal feili inkarlığı özü düzəldə bilməz, don't have to olmalıydı deyə yanlışdır. Düzgün cavabımız C variantıdır. Mustn't, yəni malı məli modal feilinin inkar versiyasıdır. Daha sonra D variantında have deyə bizim modal feilimiz düzgün verilməmişdir. Have to olmalıydı ki, biz də onun inkar versiyasında don't have to istifadə edə bilək. Və Y variantında need not to istifadə olunub. Əgər need modal feil kimi vermiş isə, yəni not əlavə etmiş isə, özündən sonra to'suz məsdər gələ bilər. To'lu məsdərin işlənməsi yanlışdır. Və həmçinin qrammatik və tərcümə baxımından düzgün cavab qeyd etdiyimiz kimi C variantı götürülür. Choose the correct variant. Düzgün variantı seçin. I have clean trousers. Do you want me to clean for? Və qeyd olunan nöqtələrdəki boşluğa biz düzgün əvəzlik təyin etməliyik. Birinci boşluğumuzda nöqtələrdən sonra isim olduğu üçün isimli yiyəlik əvəzliyi təyin etməliyik ki, A variantında mine isimsiz və B variantında yours isimsiz yiyəlik əvəzli olduğu üçün səhvdir. My və ya your istifadə edə bilərik. Və ikinci boşluqda, üçüncü boşluqda isə biz isim görmürük. Bunun üçün artıq biz D variantında your ifadəsini çıxmalıyıq ki, yourdan sonra isim tələb olunur. Eləcə də Y variantında üçüncü boşluqda your əvəzliyindən sonra isim tələb olunduğu üçün səhv götürülür. Düzgün cavabımız C variantıdır və tərcüməsinə əsasən mən, mənim, yəni özümün şalvarlarını təmizlədim. Sən istəyirsənmi səninkiləri sənin üçün təmizləyim? Yəni səninkiləri deyərkən sənin şalvarlarını nəzərdə tutur. Fordan sonra isə, yəni söz öndən sonra obyektal əvəzliyinin tərcüməmizə əsasən you olaraq C variantında doğru götürmüş olacağıq. Make up a sentence cümləni qurun. Cümləni qurmağımız üçün biz zaman zərfinin cümlənin sonunda mübtəda birinci yer və ikinci yerdə xəbər, üçüncü yerdə tamamlığın olduğunu təyin etməliyik. Mübtədanı təyin edərkən biz article olan birləşməmiz the experienced photographer ifadəsini doğru götürəcəyik ki, təcrübəli şəkil çəkən, yəni fotoqrafı nəzərdə tutur. Daha sonra ikinci hissədə took deyə biz xəbərimizi təyin edəcəyik. Took, yəni şəkil çəkmə ifadəmizin bir hissəsidir. Daha sonra tamamlığımız these photos, yəni işarə əvəzliyi ilə təqdim olunmuşdur. Sonda isə zaman zərfimiz last year veriləcək. The experienced photographer took these photos last year. Təcrübəli fotoqraf bu şəkilləri keçən il çəkdi mənasını verir. 3, 4, 1, 2, 5, 6 D variantı doğru götürülmüş olur. Choose the correct variant. Düzgün variantı seçin. The book became a bestseller. Biz burada düzgün, nisbi əvəzliklə ifadə olunan təyin budaq cümləsi əlavə etməliyik cümləyə. Və book orta cinsə aid olduğu üçün biz onu which və ya that vasitəsilə təyin etməliyik.
Daha sonra burada A variantındaki səhvləyimiz was writing yazırdı tərcüməsini verir. Qrammatik və tərcümə baxımından doğru deyil artıq. Yəni birbaşa xəbər, daha sonra yenə xəbər yaza bilmirik cümləyə. B variantında what qeyd olunmuşdur ki, biz isimlərdən sonra what istifadə etmirik, çünki what bağlayıcı əvəziyyəti, nisbə əvəziyyəti deyil. C variantında which was written in the 18th century, düzgün cavabımız C variantıdır. Qeyd etdiyimiz kimi orta cinsdəki isimlərimiz which və ya that vasitəsilə təyin olunur ki, tərcüməmizə əsasən 18-ci əsrdə yazılmış kitab ən yaxşı satışçı oldu mənasını verəcək bizə. Who, whom ifadəsində isə biz canlı isimlərdə who və ya whom nisbə vəzindən istifadə etdiyimiz üçün D və Y variantları artıq yanlış götürülür. Düzgün cavabımız C variantıdır. Choose the passive equivalent of the sentence. Cümlənin düzgün məchul ekvivalentini seçin. The chef prepared a delicious meal for the guests. Düzgün məchulu təyin etməyimiz üçün ilk növbədə biz tamamlığı təyin etməliyik. Tamamlıq isə xəbərdən sonra gələn 3-cü yerdə dayanan ifadəmizdir. Yəni mübtəda xəbər, 3-cü yerdə tamamlıq olmalıdır. A delicious meal tamamlıq olduğu üçün cümlədə əvvələ keçir. Daha sonra isə biz xəbərin zamanını düzgün təyin etməliyik. Prepared keçmiş sadə zaman olduğu üçün biz onu məchul növdə verərkən to be-nin keçmiş sadə zaman formasından, yəni was were-dən istifadə etməliyik. Qeyd etdiyimiz variant B variantında doğru verilmişdir ki, a delicious meal was prepared by the chef for the guests. A variantında bizim to be formamız yanlışdır, indiki zamana aiddir. C və D variantlarında həm mübtəda, həm zamana əsasən C variantı yanlışdır. D variantı mübtədamız düzgün verilməmişdir. Yəni köhnə mübtəda cümlədə saxlanılıb və Y variantında isə to be forması əksik verildiyi üçün səhvdir. Düzgün cavabımız B variantı götürülür. Which of the given sentences with the possessive case is correct? Yiyəlik hallı verilən cümlələrdən hansı doğrudur? A variantında Mr. Aliyev's car is parked outside. A variantındakı səhvliyimiz müəyyənlik artiklının istifadə olunmamasıdır. Əgər soyadlar cəmdə verilərsə, o zaman qarşısında Z müəyyənlik artiklı istifadə olunmalıdır. B variantında some teachers' opinions were discussed yesterday. Some'dan sonra sayılan isim cəm gələ bildiyi üçün bu zaman burada S apostrof olmalıdır ki, düzgün yiyəlik halı olsun. Kəmiyyətlə ismin uzlaşması doğru olmadığı üçün B variantı səhvdir. C variantında my parents' house is near the city center. Mənim valideynlərimin evi şəhərin mərkəzinə yaxındır. Mənim valideynlərim dedikdə ata-ana ikisi bir yerdə nəzərdə tutulduğu üçün ismin cəmdə verilməsi və ailə olaraq bir evdə yaşamaqları doğru götürüldüyünə görə tərcümə və qrammatik cəhətdən C variantı düzgün götürülür. D variantında I borrowed these girls books yesterday. These işarə vəzindən sonra biz silent cəm isim yazmalıyıq. Girl ismi tək də verildiyi üçün yanlışdır. İşarə əvəzli ilə ismin uzlaşması doğru olmadığına görə D variantı səhvdir. Və Y variantında the children's playground was newly renovated. Cəmi kökdən dəyişən isimlərin yiyəlik halı apostrof S vasitəsilə düzəlməlidir. Çünki əgər isim cəmlənərkən S qəbul edirsə, biz onlara sadəcə apostrof əlavə edə bilərik. Bu ismin cəmlənməsi isə artıq kökdən dəyişməklə baş verdiyi üçün təkrarən S əlavə etmək gərək deyil. Ona görə Y variantı da səhvdir. Doğru cavabımız C variantıdır. Read the passage and answer questions. Mətni oxuyun və sualları cavablandırın. Nelson Mandela was one of the most influential leaders in history. Nelson Mandela tarixin ən nüfuzlu liderlərindən biri idi. He was born in 1918 in South Africa and became a symbol of the fight against racial discrimination. O 1918-ci ildə Cənubi Afrikada anadan olub və irqi ayrı seçkiliyə qarşı mübarizənin simvoluna çevrilib. For many years, South Africa was ruled under a system called apartheid, which kept white and black people separate and denied rights to the black population. Uzun illərdir ki, Cənubi Afrika ağ və qaradərlilərin ayrı saxlayan və qaradərli əhalinin hüquqlarını rədd edən apartheid adlı sistem altında idarə olunurdu. And Mandela believed in equality and justice, dedicating his life to ending this unfair system. Mandela bərabərlik və ədalətə inanırdı, həyatını bu ədalətsiz sistemə son qoymağa həsr edirdi. Because of his activism, Mandela was imprisoned for 27 years, but he never gave up on his dream of a free and equal South Africa.
Fəallığına görə Mandela 27 il həbsdə qaldı, lakin o azad və bərabər Cənubi Afrika xəyalından heç vaxt vazgeçmədi. After his release in 1990, he worked with leaders to bring peace to the country. 1990-cı ildə azadlığa buraxıldıqdan sonra o ölkəyə sülh gətirmək üçün liderlərlə birlikdə çalışdı. In 1994, he became South Africa's first black president, marking a historic moment in the world history. 1994-cü ildə o dünya tarixində tarixi bir məqamı qeyd edən Cənubi Afrikanın ilk qaradərli prezidenti oldu. Mandela's leadership was based on forgiveness and unity. Mandela'nın rəhbərliyi bağışlama və birliyə əsaslanırdı. Instead of seeking revenge, he encouraged people to work together for a better future. Demək, o qisas almaq əvəzinə insanları daha yaxşı gələcək üçün birlikdə işləməyə təşviq edirdi. His efforts earned him the Nobel Prize, Peace Prize in 1993. Onun səyləri ona 93-cü ildə Nobel sülh mükafatı qazandırdı. Even after retiring from politics, he continued to inspire millions through his speech and the charitable work. Siyasətdən təqaüdə çıxdıqdan sonra belə o çıxışları və demək xeyriyyəçi işləri ilə milyonlarla insanı ruhlandırmağa davam etdi. Today Nelson Mandela is remembered as a symbol of freedom, courage and peace. Bugün Nelson Mandela azadlıq, cəsarət və sülh simvolu kimi xatırlanır. İlk sualımızda which statements are correct according to the passage mətnə əsasən hansı cümlələr doğrudur deyilir. Birinci cümlədə Nelson Mandela spent 27 years in prison. Mandela demək həyatın 27 ilini həbsdə keçirdi. Mətnimizin ikinci paragrafında bu haqda məlumat var. Ona görə birinci cümləmiz doğrudur. İkinci cümləmizdə he encouraged unity and forgiveness instead of revenge. O qisas əvəzinə birlik və bərabərlik, yəni bağışlanmanı dəstəkləyirdi. Düzgündür. Üçüncü paragrafımızda qeyd olunur bu haqda məlumatlarımız və ona görə ikinci cümlədə doğru götürürük. Üçüncü cümləmizdə he won the Nobel Prize for his songs. Mahnılarına görə Nobel mükafatı qazanmışdı. Mahnı yox, o qaradərlilərlə ağdərlilərin mübarizəsində səylər göstərdiyinə görə Nobel mükafatına layiq görülmüşdü. Ona görə üçüncü cümlə səhvdir. Dördüncü cümlədə he became the first black president of South Africa. Cənubi Afrikanın ilk qaradərli prezidenti oldu. Dördüncü cümləmizdə doğrudur. Mətndə bu haqda məlumatımız qeyd olunmuşdur. İkinci paragrafın sonunda və qeyd etdiyimiz kimi 1, 2, 4 ümumi A variantı doğru cavabdır. Choose the false statements according to the passage mətnə əsasən yanlış cümlələri seçin. Birinci cümləmizdə Nelson Mandela became president in the 19th century. Nelson Mandela 19-cu əsrdə prezident oldu. Səhv cümləmiz birincidə qeyd olunmuşdur. Prezident olduğu il 1994-cü ilə məxsusdur. Bu isə 20-ci əsrin sonları sayılır. Ona görə birinci cümlə səhvdir. İkinci cümləmizdə he believed in revenge against those who supported apartheid. Yəni o apartheid sistemini dəstəkləyən kəslərə qarşı qiyamçı, yəni üsyan edirdi, qisas alırdı, yəni qisas alınmağına inanırdı. İkinci cümləmizdə səhv götürülür, çünki o qisas almağın yox da birlik, bərabərliyin tərəfdarı idi. Üçüncüdə he was awarded the Nobel Prize in 1993. 1993-cü ildə Nobelin mükafatına layiq görülmüşdü. Bu cümlə mətndə qeyd olunduğu üçün biz onu səhv saymırıq, yəni doğrudur. Dördüncü cümləmizdə he spent many years fighting for racial equality, yəni irqi bərabərliyinə mübarizə aparmaq üçün illərini sərf edib. Yenə də doğrudur, çünki o birlik, bərabərlik tərəfdarı idi və inanırdı ki, birlik, bərabərlik, ədalət təmin olunmalıdır sistemdə. 1-2 bizim false, yəni yanlış variantlarımızdır. Passage is mainly about mətn əsasən nə haqqındaydı? Mətnimiz Nelson Mandela, onun həyatı, mübarizəsi və liderliyi haqqında olduğu üçün biz C variantını doğru götürmüş olacağıq. Nelson Mandela's life, struggles and leadership. A variantında Cənubi Afrikanın tarixindən danışır ki, burada Cənubi Afrikada sadəcə Nelson Mandela'nın fəaliyyəti ilə bağlı ad çəkilmişdi. How South Africa was created, Cənubi Afrika necə yarandı? Yeni mətnin adı ola bilməz, bu haqda məlumat qeyd olunmur. Political leaders in Africa, Afrikadakı siyasi liderlərdən danışır.
Yenə də təkcə Nelson Mandela haqqında məlumat verildiyi üçün mətnin adı ola bilməz. The importance of winning Nobel Peace Prize, Nobelin sülh mükafatının qalib olmağın vacibliyi yenə də mətnlə əlaqəli olmadığı üçün variant səhv götürülür. Ümumi mətnin adı C variantında doğru qeyd olunmuşdur. Choose the correct answer to the question according to the passage. Mətnə əsasən suala doğru cavab seç. Why is Nelson Mandela considered an important leader? Nəyə görə Nelson Mandela vacib bir lider hesab olunurdu? Çünki deyə qeyd etsək, mətnimizdə də əsasən məlumatımızda qeyd olunur ki, yəni o birlik bərabərlik tərəfdarı idi. Mandela believed in equality and justice, dedicating his life to ending this unfair system deyə verilmişdi. Və buna əsasən də o demək sülh məramlığın, yəni mətnin sonunda da qeyd olunduğu kimi sülh məramlığın, azadlığın və cəsarətin simvolu kimi xatırlanırdı. Və mətnimizə əsasən variantlara diqqət etsək, A variantında he ruled South Africa for many years as a king. Kral kimi bir neçə il Afrikanı, yəni Cənubi Afrikanı idarə edib. Afrikada prezident demək icra etmişdi, yəni vəzifəsini icra etmişdi. Kral yox və bu onun vacib lider olması mənasına gəlmirdi. He believed only in fighting, not in forgiveness. Yəni ki, mübarizə aparmağa yalnız inanırdı, bağışlamağa yox, yenə səhvdir. He became famous only after winning Nobel Peace Prize. O yalnız Nobel sülh mükafatını demək qalib gələndən sonra məşhur olub. Yenə yanlışdı məlumatımız. He was never imprisoned for his beliefs. İnançlarına görə heç vaxt həbs olunmayıb. 27 il həbs olunduğu üçün məlumat yanlışdı. Demək, he fought against racial discrimination and promoted equality. Demək, o irqi ayrı seçkiliyə qarşı idi və bərabərliyi yüksəltmək üçün mübarizə aparırdı. Bizim düzgün cavabımız Y variantında doğru qeyd olunmuşdur. Write the answer to the question by expressing your opinion. Write at least 3 sentences. Fikrini ifadə etməklə suala cavab yaz. Ən azından 3 cümlə yaz. What qualities make a great leader? Hansı keyfiyyətlər möhtəşəm, yəni yaxşı bir lider edə bilər? Nümunə cavab kimi biz qeyd edə bilərik. A great leader should be confident because they need to make good decisions. Yəni yaxşı bir lider özgüvənli olmalıdır, çünki onlar yaxşı qərarlar verməyinə ehtiyac var. They must also speak clearly so that people can understand and follow them. Onlar həmçinin aydın danışmalıdır, belə ki, insanlar onları başa düşüb və izləyə bilsinlər. When they listen to others and they show kindness, their team will trust them more. Əgər onlar, yəni başqalarına qulaq asanda və mehribanlıq göstərəndə, onların komandası da daha çox onlara inanıb güvənəcəklər. Biz nümunə cavab kimi verilən sualımıza bu şəkildə 3 cümlə ilə cavab verə bilərik. Which word from paragraph 2 best fits the following definition to stop trying to do something? Verilən izaha əsasən paragraf 2-dən ən uyğun olan sözü seçin. To stop trying to do something, yəni nə isə bir şeyi etməyi yəni dayandırmaq üçün cəhd etmək. Bu to give up feilidir. Nə isə dayandırmaq, tərk etmək mənasını istifadə olunur. Və mətnimizdə paragraf 2-də qeyd etdiyimiz hissədə never give up şəklində verilmişdi. Sadəcə burada keçmiş sadə zamanda verilib deyə biz onu definitiona əsasən to give up şəklində məsdər versiyasına doğru cavab kimi götürmüş oluruq. Complete the following sentence according to the passage by changing at least 2 words. Ən az 2 sözü dəyişməklə mətnə görə verilən cümləni tamamla. Even after retiring from politics, Nelson Mandela. Hətta deyir ki, siyasi cəhətdən təqaüdə çıxandan sonra belə Nelson Mandela nə etmişdir? Ona əsasən cavabımızı bu şəkildə verə bilərik. Remained a source of inspiration millions through his public speaking and charitable work. Kept inspiring millions through his public speaking and charitable work. Və yaxud da went on to encourage millions through his speech and philanthropic work. Yəni qeyd olunan cavablarda nümunə kimi biz verilən ən az 2 sözü dəyişməklə cümləni tamamlamış oluruq ki, mətnimizdə həmin cümlə mətnin son hissəsində bu şəkildə qeyd olunmuşdur. He continued to inspire millions through his speech and charitable work. Sadəcə şərtə əsasən verilən bu cümlədə ən az 2 sözü dəyişməklə cümləni davam etdirmiş oluruq və qeyd etdiyimiz nümunə cavablardan hər hansısa birini bu sualın cavabı şəklində düz götürə bilərik.
Write the close meaning of the word go on from the paragraph 3. Üçüncü paragrafdan go on sözünün yaxın mənalı sözünü yazın. Go on davam etmək mənasını verir və sinonimi continue davam etmək mənasını da götürəcək. Və üçüncü paragrafımızda biz bu sözü qeyd etsək, continue diye bu hissədə görünmüş olur. He continued. Sadəcə keçmiş sadə zamanda verilmiştir və biz onu cavab olaraq məsdər versiyasında doğru götürə bilərik. Complete the sentence according to the passage. Mətnə əsasən cümləni tamamla. Every great invention, hər böyük ixtira haqqında mətnimizdə qeyd olunur ki, every great invention from the airplane to smartphone once existed only in someone's imagination. Yəni təyyarədən tutmuş smartfonlara kimi ilk öncə yalnızca kiminsə təsəvvüründə mövcud olur. Və biz də bunu uyğun olaraq comes from someone's imagination diye B variantında doğru götürmüş olacağıq. Which statement is true according to the passage? Mətnə əsasən hansı cümlə doğrudur? Without imagination the world would be interesting. Təsəvvür etmədən dünya maraqlı olardı. Yanlışdır, təsəvvür etmədən dünya maraqsız olacaq deyə qeyd olunacaq. Yəni A variantı səhvdir. B variantında scientists don't use imagination in their work. Alimlər öz işlərində təsəvvürdən istifadə etmir. Cümlə inkarda yazıldığı üçün səhvdir. Writers and inventors both rely on imagination. Qeyd olunur ki, həm yazıcılar, həm də ixtiraçılar demək təsəvvürə əsaslanırlar. Bizim düzgün cavabımız C variantıdır mətnə əsasən. Daha sonra knowledge is always more important than imagination. Bilik təsəvvürdən daha vacibdir deyə qeyd olunur. Ancaq mətnimizdə biz knowledge to turn ideas into reality, yəni biz burada təsəvvürlə biliyi birləşdirib reallaşdıra bilirik. Ona görə yanlışdır. Imagination alone is enough to achieve success. Yalnızca təsəvvür uğur qazanmaq üçün kifayətdir. Ancaq mətnimizdə qeyd olunur ki, imagination alone is not enough, yəni təkcə təsəvvür kifayət deyildir. Qeyd etdiyimiz kimi mətnə əsasən doğru cavab C variantıdır. The passage is mainly about mətn əsasən nə haqqındadır? Bizim dinləmə mətnimiz təsəvvür haqqında olduğu üçün the power of imagination, yəni təsəvvürün gücü haqqında A variantını doğru götürmüş oluruq. Why effort is unnecessary? Nəyə görə cəhd və yaxud da ki səy vacib deyil? Yanlış deyən mətn adı ola bilməz. The role of knowledge in life, həyatda biliyin rolu, mətn təkcə bilik haqqında danışılmır. The history of great scientists, böyük alimlərin tarixi, burada təsəvvürdən daha çox danışılıb, alimlərin tarixi yox. How to become an inventor, necə ixtiraçı olmalı. Və qeyd etdiyimiz kimi mətnimiz təsəvvür etməklə bağlı olduğu üçün doğru cavabımız A variantıdır. Write the correct answer to the question according to the passage. Mətnə əsasən suala doğru cavab yaz. What did Einstein believe? Einstein nəyə inanırdı? Və mətnimizə əsasən, Einstein inanmağına əsasən believe that imagination was more important than knowledge deyə qeyd olunmalıdır. Və səbəb olaraq da because it opens the door to endless possibilities. Yəni Einstein və Leonardo da Vinci'nin əsasən fikrinə görə onlar inanırdılar ki, təsəvvür bilikdən daha vacibdir. Çünki o sonsuz imkan, yəni şans fürsətlərin qapısını açır. Və biz də cümləyə uyğun olaraqdan he believed that imagination was more important than knowledge deyə cümlədə qeyd etməliyik. Complete the sentence according to the passage. Mətnə əsasən cümləni tamamla. Imagination must be combined with to turn ideas into reality. Və mətnimizə əsasən it must be combined with effort and knowledge to turn ideas into reality deyə qeyd olunur. Və qeyd etdiyimiz with-dən sonraki boşluqda effort and knowledge qeyd etməliyik ki, təsəvvür reallığa, ideyaların çevrilməsi üçün səy və biliklə birləşməlidir kimi cümləmizi davam etdirmiş olacağıq. Write one adjective from the passage that describes the world people. People sözünü təsvir edən mətndən bir sifət yaz. People, insanlar sözünü təsvir edən mətndəki sifətimiz the most successful sifətidir. Biz bunu cavab olaraq the most successful və ya sadəcə successful deyə düzgün götürə bilərik.